Bu film 10. Azərbaycan Ailəsi Film Festivalı üçün nəzərdə tutulmuşdur. Mənim gözəl nəvələrim, indi mən sizə Əli və Nino haqqında gözəl nağıl söyləyəcəm. Bakıdakı Rus İmperator Humanitar Gimnaziyasının 3-cü sinifində oxuyarkən biz 40 tələbə idik. Professor Sanin zəif səslə bizə şəhərimizin coğrafi durumunu başa salırdı. Bu dəfə mən qız liseyinə getməyə qərar aldım. Qızlar qar kimi təmiz və səliqəli idilər. 2-2, 3-3 bağçada gəzişirdilər. Xalam qızı Ayşə məni görüb, əl elədi. O, Nina Kipyani ilə əl-ələ verib gəzirdi. Nina dünyanın ən gözəl qızlarından biri idi. Mən son coğrafiya dərsində müəllimimlə Asiyaya mənsub olduğumuz barədə mübahisəmi qızlara söylədikdə, dünyanın ən gözəl qızlarından biri olan Nina burnunun ucundan yerə baxıb dedi. Əli xan, sən düz demirsən. Şükür Allaha ki, biz Avropada yaşayırıq. Əgər Asiyada yaşasaydıq, mən gərək doğulduğum gündən çadırı örtəydim. Sən də mənim üzümü görməzdin. Mən məğlub olduğumu başa düşdüm. Doğru sözə nə demək olar? Gerçəkdən Bakının qərəzsiz tikilmiş coğrafi durumu sayəsində dünyanın ən gözəl gözlərinə baxa bildim. Qızlardan ayrıldım. Bəy, buyurun, sizə məktub var. Sevimli oğlum, 1-ci çar neçə Avropa ölkəsinə müharibə elan etməyə qərar verib. Tezliklə Bakıya qayıt və vəzifələrini yerinə yetir. Bu müharibə kimə qarşıdır? Bəy, dünya alyansı sayılan Fransa, Almanya, Rusiya kimi dövlətlər arasında olan müharibədir. Onda çantamı yığ, mən Bakıya gedirəm. Ailəsinin tamamilə şərq müsəlman adətlərinə sadiq olmasına baxmayaraq, Əli oxuduğu məktəb və qərb xristiyan dünyasına məxsus olan Cürcü qızı Nino'ya bəslədiyi məhəbbətinin təsirindən Avropa təsirinə məruz qalmışdır. Lakin bununla belə, Nissenbaum öz əcdadlarının adətlərini ömrü boyu sadiq olacaq. Azərbaycanın müstəqilliyi uğrunda həyatını qurban verən əsl Azərbaycanlı vətənpərvər gənc Əli obrazını yaradır. Ailəmizin bu ölkəni idarə etdiyi zamanlarda müharibədə həlak olanların vətənimizi nə qədər çox sevdiyini yaxşı bilirəm. Mən də şəhid olmaq istəyirəm, amma niyə məhz Xristiyan krallığının başlattığı bir müharibədə? Düzdür, Rusiyanın bir hissəsi olduğumuzu bilərək böyümüşəm, amma 100 il bundan əvvəl bizi işğal etdilər. Ailəmizin gücünü də əlimizdən aldılar. Ata, inan mənə, vaxt gələndə müharibədə həlak olmaq üçün qürur duyaram, amma bu bizim müharibəmiz deyil. Oğlum, hər zaman qərarlarına hörmətlə yanaşmışam. Qərar sənindir. Ata, bir də mən ailə qurmaq istəyirəm. Nə yaxşı. Kimlərdəndir? Adı Ninodur. Özü sayılıb seçilən ailədəndir. Axı, Gürcü qızı bizim adət-ənənələrə bələd deyir. Bir də xristiyandır axı. Mən qərarımı vermişəm. Nino ilə ailə quracam. Sizdən də xahişim, nə
bizim qərarımıza dəstək olmalısınız. Nə deyirəm onda? Masamıza bir dənə də boşqab əlavə olunsun. Əli, sən ağlını itirmisən, bu böyük fürsəti dəyərləndirmirsən. Malik Nəfəryan, biz təxminən burada, 3200 km qabağında Belçikada. Əgər müharibə elan etmiş olsaq, bu türklərə qarşı olacaq. Burada nə var ki? Axı, türklər bizim qardaşımızdır. Niyə müharibə edək? Əli, sövq üçün, macəra üçün. Bu müharibəni kimin qazandığı sənin üçün önəm kəsb edir? Əli, açıqcası yox. Bu müharibəni kimin qazanacağı mənim üçün önəmi yoxdur. Malik, sən sadəcə müharibə istəyirsən. Mən həmişə döyüş istəyirəm olsun. Malik Nəfəryan, axı niyə? Buna səbəb nədir? Əli, bu bizim üçün böyük bir macəra olacaq. Əsas da məktəbə getməyə ehtiyac qalmayacaq. Mən heç vaxt müharibə tərəfdarı olmamışam. Düz deyirsən, Nino. Lakin Malik Nəfəryan heç fərqinə varmır ki, müharibə heç bir dövlətə xoşbəxtliyi gətirmir. Çünki müharibədə az yaşlı uşaqlar, qocalar, ahıllar əzab çəkirlər. Təkcə bunu bilmək kifayət edər ki, müharibə insanların həyatında faciədən başqa bir şey deyil. Əli, mən atamla danışdım. Bəs sən nə vaxt mənim atamla görüşəcəksən? Çox yaxında, Nino. Narahat olma. Məktəbi bitirdikdən sonra Əli və Nino evlənmək qərarına gəlirlər. Əlinin atası qadınlara, xüsusən başqa dinə məxsus qadına qarşı mühafizəkar fikirlərinə baxmayaraq nikahı dəstəkləyir. Ninonun atası isə əvvəlcə tərəddüd edir. Lakin dostunun məsələsinə müdaxiləsi ilə sonda mövqeyini yumşaldır. Hadisələr həmin erməni Malik Nəkararyanın Ninoya aşiq olması ilə hiləgərliklə onu qaçırmasından sonra dramatik xarakter alır. Əli dininin qaydalarına uyğun olaraq xain ermənini öldürür. Lakin Ninoya əl qaldırmağa cürət etmir. Əli erməninin yaxın qohumlarının gözlənilən intiqamından yaxa qutarmaq üçün Bakını tərk etməli olur. Nənə, artıq Əli və Dido qovuşmayacaqlar. Ay, mənim ağıllı balam. Hadisənin davamı bax belə olur. Adın nədir? Əli xan Şirvanşir. Dinin? Müsəlman. Diləyin nədir? Bu xanımı nikahıma qəbul etmək istəyirəm. Adın nədir? Nino Kipiani. Dinin? Xristiyan. Dinivi qorumaq istəyirsən? Bəli. O zaman buranı imzala.
əziz bala. Əlinin ağasından bıraq yeganə əşyadır. Bunu sənə hədiyə etmək istəyirəm. Buyur. Doğrudan da ən gözəl hədiyə idi. Çox sağolun. Mənim üçün ən böyük dəyərli hədiyədir. Səhər gedib bulaqdan suyu sən gətirirsən? Hər səhər də suyu mən gətirirəm. Bütün gözəl yeməkləri sən bişirirsən? Elədir, hər səhər yeməkləri mən bişirirəm. Bərək Allah sənə. Oğlum, düzün desən, yaxşı yemək hazırlaya bilmir. Amma yaxşı ailəm var. Bakıda həyat necədir? Hər şey olduğu kimi, amma müstəqil bir ölkədə yaşayırıq. Bəs nə qərar yan? Ermənilər yenə də balaca sıçan kimi deşik tapıb qaçdılar. Siz nə danışırsınız? Bəs mənim ailəm? Onlardan xəbər var? Onlar Tiflisə gedirlər. Əziz övladlarım, bəlkə qaydasız. Yəni deyirsən, Bakıya qayda. Əlbəttə ki, axı orası sizin vətəninizdir. Nino, nə deyirsən? Qaydar Bakıya. Əlixan Şirvanşir, nə desən o olsun. Amma qorxuram, yaşadığımız o gözəl xoşbəxt günlər elə burada qalsın. Narahat olma, harda olmağımızın fərqi yoxdur. Əsas odur ki, yaşadığımız məkan yerindən asılı olmayaraq bizim üçün cənnət olacaq. Azərbaycanda ilk demokratik cümhuriyyətin qurulmasından sonra Əli və Nino yenidən Bakıya qayıdır və yenicə qurulmuş dövlətin mədəni həyatında fəal iştirak edir. Sonradan Əliyə Azərbaycanın Fransada səfiri vəzifəsi təklif olunur və təklifi Nino müsbət qarşılayır. Lakin Əli imtina edir. O, Nino'nun özünün İranda necə bədbəxt hiss etdiyini xatırlayır və eyni aqibət ilə qarşılaşmaqdan çəkinir. Əlinin gənc ömrü rusların 1920-ci ildə bir daha Azərbaycana yönəlməsi ilə başa çatır. Nino isə yenicə dünyaya gəlmiş körpələri ilə Gürcüstana qaçır. Əlixan Şirvanşir Gəncənin başeviklərdən müdafiəsi döyüşündə qəhrəmancasına şəhid olur. Əsərin ilk nəşrində müəllif kimi Qurban Səid göstərilmişdir. Rəsmi sənədlərə əsasən, Qurban Səid Avstriyalı Baronessa Elfrida von Ehrenfels'in təxəllüsüdür. Lakin Amerikalı şərqşünas Tom Rice əsərin əslən Azərbaycandan olan Yahudi mənşəli yazıcı Lev Nissenbaum'a məxsus olduğunu, Baronessa Elfrida von Ehrenfels'in isə yalnız onun məşrubəsi olmasını sübut edə bilmişdir. Azərbaycan Yazıçılar Birliyi isə 1993-cü ildə qəbul etdiyi qərarda əsərin müəllifinin Yusif Vəzir Çəmənzəminli olduğunu təsdiq etdi. Bir qisim tədqiqatçılar Qurban Səid adını Bakı Yahudisi Lev Nissenbaum'a, digərləri isə Yusif Vəzir Çəmənzəminlinin təxəllüsü olduğunu qeyd edirlər. Əli və Nina romanının başlıca müəllifi Azərbaycanlı yazıcı və dövlət xadimi Yusif Vəzir Çəmənzəminlidir. Onun müəllifliyini həm şəxsi həyatında yaşadığı hadisələr, həm də Bakıda Əlyazmalar İnstitutunda saxlanılan əsərləri, o cümlədən gündəlikləri, məqalələri, hekayə və romanları sübut edir. Hətta Leyla Əliyevanın təşəbbüsü ilə Əli və Nina romanı lentə alınıb və 9 aprel 2015-ci ildə filmdən ilk kadr yayınlanmışdır. 27-31 yanvar 2016-cı il tarixində film 31-ci Sundance Beynəlxalq Film Festivalı çərçivəsində təqdim edilib. İngilis, rus, türk və Azərbaycan dilində tərcümə olunmuşdur.